Sonda isə sizə bir neçə ölkədən nümayəndələrin, qida mütəxəssislərinin və aşbazların Şuşada bir araya gəldiyi və müxtəlif təamların hazırlandığı tədbirdən bəhs edəcək. Tədbirdə təqdim olunan təamların özəlliyi onların həm milli, həm də İslami dəyərlərə uyğun şəkildə hazırlanmasıdır. Gələn qonaqların stendlərə yaxınlaşaraq yeməklərin dadına baxmaq imkanları da olub. Təfərrüatlar barədə süjeti izləyək. Konfransda Türkiyə, Özbəkistan, Pakistan, Səudiyyə Ərəbistanı və İrandan olan kulinarlar təmsil olunurlar. Mütəxəssislər halal qida üzrə ixtisaslaşan təcrübənin öyrənilməsi və İslam dininin qastronomiya mədəniyyətindəki rolundan danışıb, turizm və qastronomiya ilə bağlı təqdimatlar ediblər. Təəssüratlarım çox yüksəkdir. Tədbir İslam ölkələrində turizmin inkişafına töhfə verəcək. Fikir mübadiləsi apardıqdan sonra biz hər ölkəyə məxsus mətbəx nümunələrini əyani görməklə yanaşı təamları da dada biləcəyik. Açıq havada baş tutan praktik hissədə qonaqlara bir-birindən dadlı, ləzzətli mətbəx nümunələri təqdim olundu. Tədbirin ikinci hissəsi Şuşanın mənzərəli güşələrinin birində, tutbağında təşkil olunub. Burada İslam ölkələrinin ortaq süfrəsi adı altında gördüyünüz kimi hər stenddə hər bir ölkənin ayrı-ayrılıqda mətbəxinə məxsus olan yeməklərin hazırlanması və degustasiyası həyata keçirilir. Qonaqlar həm bu yeməklərdən nuş edərək canlı musiqinin sədaları altında yemək növləri ilə tanış ola bilirlər. Degustasiyada Türkiyə, İran, Özbəkistan, Pakistan, Səudiyyə Ərəbistanının milli mətbəxləri ilə yanaşı iftar süfrəsini əks etdirən yeməklər də təqdim edildi. Bildiyiniz kimi iftar süfrəsi və onunla bağlı sosial mədəni əlaqələr nominasiyası Azərbaycanın da təşəbbüsü ilə UNESCO-nun reprezentativ irs siyahısına daxil edilib və bütün müsəlman ölkələrini birləşdirən bir irs kimi, mədəni dəyər kimi bu irsin tanıdılması təşəbbüsü Şuşada həyata keçirilib. Aşbazlar açıq havada qurulan gürşələrdə yeməklərin hazırlanma qaydasını nümayiş etdirməklə yanaşı onların tərkibi barədə də qonaqlara məlumat verdilər. Türkiyə Afyon Karahisar'dan katılıyoruz. Bugünkü menümüzdə kuzu tandır, dana kavurma, iç pilav, Türk baklavası, güllaç, Ramazan pidesi, Ramazan şerbeti, içli köfte, avcı böreği, su böreğimiz, incir uyutmamız, cacık, kaşık salata, yine orada 22 helvamızla birlikte Türkiye'yi burada en iyi şekilde temsil etmek istiyoruz. Standımızda Özbekistan'ın şah yemeklerini nümayiş ettiririk. Guinness'in rekordlar kitabına düşen ve UNESCO'nun gayrimadi mədəni irs siyahısına daxil edilen plov təqdim olunur. Bundan başka milli şirniyatlardan halva, milli çöreklerimiz, fətir de iştirakçıların ixtiyarına verilib. İran mətbəxində 2500-ə yaxın yemək növü var. Biz onlardan bir neçəsini burada nümayiş etdiririk. Əsasən düyüdən hazırlanan yeməklər və kebablar. Bizim mətbəxtdə də elə yeməklər var ki, onlar Azərbaycan, Türkiyə və Pakistan mətbəxinin yeməkləri ilə bənzərdilər. Azərbaycan musiqisinin ecazkar ahəngi altında qonaqlar fərqli mətbəx nümunələri dadaraq İslam ölkələri mətbəxinin bir-birinə nə dərəcədə yaxın olduğunun bir daha şahidi oldular. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Şuşa.